Dəyərli izləyicilərimiz, hörmətli xanımlar və cənablar, bu gün sizləri Zabrat qəsəbəsindən münasib bir təkliflə salamlayırıq. Zabrat 1-də şəxsi tikili 2 otaqdan ibarət həyət evini çəkib sizlərə təqdim edirik. Ev ümumilikdə 2 otaqdan ibarətdir. Balaca bir həyət yanı sahəsi var. Şəxsi tikilidir, qoşa daşla inşa olunub, yerdən kürsülü, paket dam. Qonaq otağıdır hal-hazırda təqdimatda olan. Ev Zabrat 1-də 118 A nömrəli nəqliyyat xəttinin dayanacağının cəmi 30 metr məsafəsində yerləşir. Poliklinikaya yaxın ərazidə. Yataq otağı dəhliz sistemi ilədir. Balaca bir həyət yanı sahəsi var. Özünə məxsus paltar asmağa, həmin qeyd elədiyim həyət yanı sahə, sanitar qovşağı və hamam otağı. Evin qiyməti 34 min manatdır. Az miqdarda endirim nəzərdə tutulub. Səhifəmizdə nömrəmiz var.